Mən şey soracağım, halıcı yaxşıdır. Va mənim. Nə cür oldunuz bu cəşni icra elədiniz? Təvəllüdüm olay mütəqiyyən Əli ibn Əliyev səhv. Elə istədik bu günlə həmin təqdir olsun Ruzi pedərdən. Yoldaşlar da ki, nə müddət elə bir-birimiz görməmişdi. İstədik bu günlə həmin bir hesab cəşnimiz olsun. Və o bu CD-ni də ilah eləyəm ki, cədis CD-dir. Daha deməsin elə cədis CD-n yoxdur, cədis CD-n yoxdur. Təqdim eləyəcəyim. Ağa Heydər, bağışlasan kilasa da gedibsən. Əslən, heç kilasa da getməmişəm, fəqət istedad elə özümdəndir. 15 yaşımdan hünərdəyim. Nə mürəbbim var, elə nəm nə var özüm. Mündəyim əratib bir dənə çalla mənə istedad verib. Camiədə bir nəfə yeyir, bir nəfə danışır, bir nəfə də deyir, mən nəcür? Allah mən o istedadı verib ki, fləqəy olaq cəmavər eləyəm. Bir surəti tənz, bunların çoxu ağlamalıdır. Mündəyə biz gülüyük, yaxcı, mütəvəzisən. Vəli o iki, tənz ilə adamın məğzinə gedər, yapışar, qulaq astun. O çox gözəldir ki, gülməklə bir sözü intiqad eləyəsən, deyəsən. Mən də indiyə kimi nə mənə bu zadda deyəcə, coş yoxumuzdur ki, əzənlər hamısı çoxu vaqiyyətdir. Təşəddüş bir də məsələn, bir də məsələn, bəzi bir tənz halətində bulardır. Ondan qılın hamısı vaqiyyət demişəm. İntiqad eləmişəm ki, məsələn, fərz eləcəm. Bir də məsələn, ehtiyatdan intiqad eləmişəm, amma gülməklə. Yaxşı, vəli gülməklə o cavana yetirirəm ki, deyirəm, xuba, sən niyə evlə əvvəlin siqaydan başlamışsan, məsələn, gelmişsən, bunların navarlədə vardır, çoxdur. Bir bir günəmdə inşallah bir ayrı bəynəmələ cəd edici eləyəcək inşallah. Bir təşəkkür eləyəcək yoldaşlarımızın hamısından, zimdən bizim bir səbəb bir günəmək zəhmət vermişik, Ay Mustafa Səd, Nəvazəndi, Qarman, Orç. Bəli. Yo, məndən deyilə həmkarıq toya gedər, həmişə baham olduq. Elə demək olar ki, mən bucu deyim ki, böyük oğlum hesablayıram biləsin. Sədabədər ayı Məhəmmədi Naqulidir. Ondan sonra nəvazəndə pərkəşin Nağara ayı Məhəmməd Əbdüllazadədir. Təsvi bərdər və montaj, istiriyo, kənkaş, ayı Yadulla qəribi. Belə. Ləzə arınmasın. Sağ ol. Ağa Heydər, bağışla, sənə neçə sindin vardı? Həz məhsər. Mən mütəvəllidim 1328. Neçən uşağın vardı? Valla, bu cür deyim ki, Fərzəddin Kəmtəzindəki İbehdər, icazə özünlə bəli, iki nökəriz var, üçkənizsiz. Vəli, deyim o, iki dənə oğlan, Allah üç dənə qızdır. Yox, üç dənə də nəvəm var. Vəli. Yox, da oğlanlar da evlənibdir, qızların da ikisi gedib, biri qalıyır. İnşallah o da dərs oxuyur. Yox, qismət olsa inşallah onda toğun görsək, ondan sonra Allah öldü üçün biləmizdir də. Razıyıq. Ağa Heydər, bağışlasan bu CD-ni ki, bizim həmvətənlər görürlər. Sözün nədir? O hədəfin bu bərnama icra eləməkdə nə mənədir? Söz hədəfi odur ki, əvvəl qəsli toxin heç kəsə, heç məqama, heç həmşəriyə yoxdur. Vəli o iki intiqat var, məsələn, şəhət CD-də intiqat olar. İntiqat bir mənə islahdır. Xub, bəzən bir dən deyir ki, məsələn, siz abi, bir nəfə məsələn, bunun içində bir nəfərə məsələn toxin eləmiş. Yox, dəqiqən o sözə fikir versələ, dəqiqən o bir hesaba, bu cür deyim bilə və... Məğzilərin işlədələ o icra elədiyimiz bərnamiyə bu baxacaq görəcək ki, bəli, bu intiqatdır. Elə elə bir dənə məsələn, müəllim şəhərdə dərs verir. Mənim bərnaməm o cürdür. Və bidun həncizə də söhbət eləmərəm ki, sözümüzdən bir dənə nəticə alaq. Ləni arınmasın, çox məmnun. Səndən təşəkkür edirik. Sizdən də təşəkkür edirik ki, vaqəm bu zəhmət çəkmişsiniz. İnşallah ki, sizin də bu zəhmətinizin sayəsində əziz həmşəhərlərimiz evdə, şiddə, quza, məriz çox adam zəhvür edəyən mənim ağam mərizdir sən sildi və baxıb toxduyub inşallah ki, bu günləmə bəhəkkə ağa, əmir el-möminin evdə olan, bimarısında olan mərizdir Allah inşallah hamısına çəfa inayət eləsin hər yana da mən baxıyam görəm, maşallah bu günləmə hər yana baxsın gəlin maşını da, toy maşını elə hamısı nə mələb, ruzi pedər inşallah bunlar da bu günləm məsələn elə toy elirlər, pedər olurlar da yaxşı müntəmələ şumarə vəqqət pedərdilər hələ hələ nümrə olmayıblar da uşaqlar yollandan sonra pedər olacaq o eləsi, ondan da sıra ki həmşəhərlərimiz hamısı buna vələb baxırlarından acıqlarına gəlməsin, biləxərə ki bir söz deyəsən, yaxşı mən o elə dediyim kimi tənz alətində deyilim, daha bir dediyi bizə toğun eləyor, toğun hədəfimizə hədəfimiz intiqat gülmək, vəssalam heç kəsədə toğunimiz yoxdur özümüz elə
Lor, Əcəm, Kürt, Fars, Azərbaycan, hamımız İranlıyıq da. Dostlarım, kəfənəm pərçəmi İran başad. Öz sağlığınıza bir dənə İranımızın sağlığına və kulli nə mənə hünərmənd var. Hamısının sağlığına nəqqaş, şair, əzbəzi, musiqidan, musiqa oxuyan hamısının sağlığına bir dənə hünərməndana çəpicəlik. Çox hamı, sağ ol, əllərin arması. Neçə ustan, neçə ustan şöhrəti ilə tanınar. Məruf olan sənəti ilə tanınar. Necə şumal düyüsü ilə tanınar. Necə Təbriz qalısı ilə tanınar. Qurban olum öz nənəmin dilinə. Azərbaycan qeyrəti ilə tanınar. Rəhman-ı Rəhim Ruxsat səz Yazdan خورشید تابنان که سپهر وفا علیست مفهوم عشق و جوهر و صدق و صفا علی بسم الله است و جام اون هم جواب و نقطه و نقطه جواب علی همدم به کودکان یتیم و برختران بر بیوگان و غمزدگان هم نوا علی Padıqanda mən, Dejvanda sərbazam, gecə saat 2-di, sən ölmə. Postun üstündə dolanıyam oyan beni, özdə tüfək verməzdilər bizə, səni izə bağladıq, pakimator idi. Gördüm gələ bir dənə uşaq ağlayı. Allah bu uşaq kimi indicici de, gördüm elə bilir. Elə bucu ya. Belə çöndüm ağaçı aşkanın dalına, gördüm köpək oğlu bir dənə balaca pişikdi, çıqqılı pişik, bir dənə də yekə pişik. Bildin də o, elə məsələn 90 kilo beynin vəznidir, məsələn 10 kilo da beynin, o onun qabağında neyiniyə bilək? Gördüm o balaca bilək, o böyük də bilək, köpək ilə sillə vuruydu. O balaca dedi. O da bir dənə o da fanıskanı açdım. Qəşə uzatdım. O çıqqırının üzüməni idi. Böyüğün dalı. Mən böyüğün dalında demişim. O çıqqırı da
Panıskan ucuna bir tane düğüm koydum. Belə tuğladım göydən. O balaca özü bildi ki mən onu istəyəm qutaram onun qabağından. Elə heyvan ucudu. Beləsinə qoymuş. Göldən bir tane yumrah. Əndiydim belindən pişik elə işim eti qaldıya. Göldən gələ bir tane potundan şut getdi. Bir də gələnlə bəğəldən düz getdi təpilli hovuza. Necə vurdum qola? O balaca geldi dedi Mehmet'e. Yaman ana diye diyen teşekkür ediyorum. Ben o dergisinin halinden kurtuldum. Kez aldım kucağıma naz, meliz. O da suğun içinde çemiydi. Gettim onu ötüdüm ağzı aşağı. Sen ölmeyeceksin. Hovuzdan geçecek Hacı Mehmet. Elim attım onun kuruğundan çektim eşiğe. Yaş can, yaş foton. Aa çap daha taptı. Vırdım ahı dedi. Ya. Yanı vurma. Ya. Ötüydüm belle kaldı. Gittim Azarkan dedim de öldü de. Gittim geldim köpüğüm beni köydü. Kilometre bağlasın 57 dikede. Hadi gel özü pişir mehrine vurma. Bildin de. O balaca pişirde kaldı bizden dost oldu. Ruzi peder, bildin la peder. Elə hamısı peder de ha. Madəzat pederden çıxıbdı, bildin? Ha. Mamana sinərizal peder. Mənə cəşin təvəllü tut peder. Baba ha, mənə bir piraytal peder. Xanım da deyim, mənə bir dənə elqan sal. Sana peder. Ammış pederin özünü alan yoxdur bu. Elə nə mənə var peder. Peder de... Fəhlənin adını qoyublar peder. Babacan, nəm nə dedi, nə fəhləcan? Fəhləcan. Keyfəl. Sözüne bak oğlanım. Aşıklar neyle böyle vefalı yol eşkide. Aşıklar neyle böyle vefalı yol eşkide. Sen benim özgülüm, benim şeyde bülbülüm. Ayrı yana bakma gülanı, benim bela özgülüm. Ayrı yana bakma gülanı, benim bela özgülüm. Özüne bak oğlanın, sözüne bak oğlanın. Aşıklar, ah, neyi
eyle bile vefalı yol eşkide. Aşıkınara eyle bile vefalı yol eşkide. Gel vatana gelsene gel, görsene ben neylerem. Gel vatana gelsene gel, görsene ben neylerem. Neylerem, neylerem, neylerem. Gel vatana gelsene gel, görsene ben neylerem. Neylerem, neylerem, aman aman ön bir tane tireliğin dalında gördüm yazıpçı geçer yazmış yaz. Yazıpçı siz ka, ey kaç zenneci hem dende kaptaş. Tireliğin dalında yazıp ha. Geçer söz daha. Ey kaç zenneci hem dende kaptaş. Yani bir dadan geyde uşaklar. Ağa, az olsun bundan geldim, görmüşsünüz de. Dönmürde şu hanazat yokudu, geldim. Ölünü evde yuvaydılar. Gelirdiler mescidde bir tane taht olaydı. Vesatinle bir tane tahtın bazası olaydı. Şurada su dökülsün, geçen taht olaydı. Gelirdiler mescidden koyardılar koya. Ölünü yuvaydılar, tapıt dediler, onun üstünde gelirdiler. Tapıt dağımızın da bizim kapağı vardı. Derpuşu var. Koyardılar tapın üstüne, kapağını koydular, kışlağını koydular. Hava peymayı bir durum atıyor. Yallah, göttüler, gettiler de. Hamı minecek öter yarıya, hamı minecek. Bir o bizim o Merağa'daki öz məscidimiz var. O məscidin adına deyirlər Qurbağalay məscidi. Qurbağalay məscidi. Farsı da indi deyirlər Turgun Dizək. Vəli qədim qoyan ədini göl varmış. Qurbağada çoxmuş. Adı qalıb Qurbağalay məscidi. Oya bir o ilə məscidin ki giysən həyətinə. İstəyirsən gedirsən məscidin məsələn içinə. O bir sabah başmaq çıxan adam bu tərəfdə təxtəni qoyurlar ya, tabutu da qoyurlar, başmaqları da qoyurlar, adını, qapağını da qoyurlar üstünə, elə daimən oydadır. Məscidində bir dənə xadimi var, Allah rəhmət eləsin, Muxtar əmi. Deyəm Riza bilib, ha, bunlar bir məhəldə şamda, mən halda Riza. Muxtar əmi, Muxtar əminin qəddi nə qədər? 2.30 metr. Gedib göyə bir şeydə qəddənib. Muxtar əmi... Zimnin ki xadımıdır, meydanına da gedirdi, yüklə də payıdı. Beçərə gedib, yükü götürüb, qoyub kimlə, bir dənə qapız qapı qabı yanına. Zürüb, yük belinə basıb, Muxtar əmi bu ombadan sınıb, buradan bu alma sınıb. Çay gəlib çıxıb, indi məzələndə, indi məriz filan müyən, qısır sınıqsı bağlıb, neyiniyib? İndi oruçluqdur, oruçluq düşüb qışa. Oruçluq düşüb qışa. İndi Muxtar əmi otuyu məscidin içində qapıdan girəndə bir dənə qabağına məngəl qoyurlar. Məsciddə də 3 dənə odun pinci qururlar. Odun pinci ha. Ərik badam odunun basırlar içinə püş qızarı qıpqırmızı. O içədə məscid özü də ərik badam odunu da nə nə qalışı yoxdur, nəf yoxdur onda. Nəft vardı, çırağa tökədilər. Ya odun onunla buxarizat yoxdur. Odun pinci. Aa indi bir bu əmi ot muhtarəm otu içəyədə biz elə bucu uşaqlar da çiydi çəyə qapının ağzından qoymazlar üstə gedib uşaqlar. Rədif otuyurlar belləsinə ta o tərəfə. Biz də belə oturmuşuq elə o ha heç zatdan bir zat olaydı gəzi-gəzi də. Biz oturmuşuq, abı püş qızarıb, da ki oturma olmuş ki yanında. Məsələn, iki nəfər fasilə ilə çəkilmişik o yana. Yo, püş qızar, baba bunu biraz az yandırın da, mühdə odundur. Basırla yandırırlar da, indi də ki, kömürün kilo filan qədər olur. Məcidi simkeşli eləmişdilər. Mübarəkçi göyədə, mən bir dənə deyirəm, belə bir dənə sim tapdım. Bunu elə yaxından götürə bilirsən, saxlamını bir də mənim dədə. Belə bir dənə sim tapdım məsciddən, əlbəttə rupşu vardı. Mən bunu verdim, indi bu düzəltdilər ki, zədə eləsin nədə. Yox, bunu şərhi verəm. Aha. Beləsinə bir dənə simi əlimdə belə eşiyəm, elə oturmuşam bizi bax. Yox, elə simi əlimdə bizi eşiydim, beləsinə oturmuşam. Belə baxdım, gördüm o. Hə, yaxşıdır. Gördüm o, buxarının dalından, zilinin dalından bir dənə pıs-pısa çıxdı eşiyə. Pıs-pısda. Heyvan istidir, qalıb zilinin altında, göyüb oyda qalanmı, təyiləyib gəlir eşiyə. Çıxdı eşiyə, mən gördüm ki, bu pıs-pısa belə-belə yeri, gəlir. Mənim ilə bir dənə əqlimə gəldi.
Bu pisliğe şahzade görmüşsün. Erkeşi maşına bir isim koyarlar. Ondan sonra perçem koyarlar. Şeyden de görsen bu zübüzü yazar. Ben de sim elimdeydi. Sigan içinde birine çağız var. Sigan çağmışlar. Biraz diyoruz o çağızın tezhamış elmişler. Onun çağızın hattadım dişimle ne? Diyor saklamını. Diyor bu bunu cettim. Bu bir hesaba. Eyni ile bir bu şimdi mesela. Bunu yakından laf götürsen geçiyorlar ya. Diyor. Böylesine. Bak eyni bu zül. Yaksı. Bunu bu zül. O sigan çağızın bu simle bu zül. Bu zülledim. Yaksı. Bu da şimdi de. Bu da sigan çağızıdır. Şer veyem ki bunu. Bir cevap bile. Cettim. Bu da ile mesela. Fayz ile bu pıspısadır. Pıspısanın belinden bunu bu zül cettim. Bellesine buzu ulaz ya bu da pıspısadı değil abi pıspısanın belinden bunu buzu eləmiş ha buzu belə o indi heç nəsə görmüyor ki uşaqlar yavaşcana özüm ilə oyda kıçımın arasında düzelttim indi pıspısanı ötürmüşəm İndi pıspısa bu hərəkət eləyəcəkdi bu. Pəlçəm də bunun belində belə bilirik. Bu uşaqlar bibi nişan verdilər. Bibi ilə nişan verdilər. Baxıyor. Ağa gülmək başlandı. Malla da mənbəydə danışır. Ağa mənbəydə danışır. Bu pıspısa da belə qəşər. Hərəkət özdə gedir mənbələ tərəf. Aa bu uşaqlar ki dədi famı. Gülüydüler. Malla da ödenir. Selavat nisarele. Yani gülmeyin. Selavat nisarele. Bir de Allah mezara. Öyle pıspıza. Ha ha gene başlar. Aa bir de ne bizim öyle mehal uşaklardan bir vardı. Behruz. Az olmamış bir Behruz oturmuştu. Pündüm bu tarafında taylamıştı. Önce de belli oturmuştu. Aa bu Behruz diyor. Cüle cüle koydu recbara. Ya da vay ne rəc var. Bu gülü ah adam gülənlə də o işi görsə qət olmaz. Ağa nə çəki? Baba o əsən xiyavan xat keçdiyiydi bu o. Vau ağa uşaqlar qoşuldu. Həmi pıspısa həmi rəc var. Bildin da da aşmayam da da nəcür oldu da bildin da nə iş öydü. Ağa o bu yandan qırrr tax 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 pıspısa da belə gedir uşaqlar qaçdı bibinə. Ma öde selamat nisare la. Ahide ağa. Da göydüle özüydü. Malla Mehmet'den düştü yere. Bir pilli anıydı. Mehallemizin bir tane lotusu vardı. Allah rahmet eylesin. Meşahiz oldu ahfet. Bir tane meliş müdüğü böhleyden koyup lebedalaydan başına elinde çereşe uzak heykelli. Durdu geldi. O baştan gelende bilik de öyle meşahı adamı dola yetişti şakka şakka basacak kulağımızın ile. Mənim de rahmetli əmim oturuyor bu tarafı da. Əmiden qorxuyuk biz. Hüseyin ne deyim Hüseyin düz otağa əmizden bakıyor. Heç yatsa tapdayacak filan. Pıspısa da hərəkətdədi. Elə bilə əlin qoyu ağzına pıspısa gedi. Meşahı ola bəs. Gəl nəyə gülüsünüz? O rəcvara qoyan dinə hə. Behruz kaçtı. Bilindi da o recbaz etti. Başmaklarını götürüp kaçtı bilindi şimdi. Geldi neye gülüşür? Gördüm. Ha? Dedim valla Mişel demi. Efendim zattı bak o ona gülüle. Bile baktı. Gördü pıspısa geçer hareket edildi. Geldi. Pıspısanı götürdü. Koydu o ucuna. İndi özü de gülü. O özü de gülü. Geldi. Bu ne ben ne daha. Aba mallıya bile eve. Aga bak. Pıspısıya pelcem meseleyipler. Pisliğe çağırdı. Rica geçirdiler. Hala meşil o lafı. Aga malla. Allah sizi acı öldürsün. Değil ama niye gülürler? Ağa da deyirəm niyə gülürlər. Sonuna çıxdı mənbədə. Aa. Biyo. Məndən mi yana uşaqları qoymayın gələ məçidə. Gəlsələ. Ucu danışaydı. Gəlsələ gərək dədələyi ilə gələ. Uşaq gərək dədəsinin yanında duya. Dünən nərimə küçədə gəliyəm övlüyə dibində. Qay yağıb. Mən də gəliyəm. Göymüşəm mədgəsə dağılıb. Qay toppuz oynuydular. Qay gülləsi
Görmüşem bir değil ki miyat ol deye ağıya. Deme ağa beni nişanlıyım. Daldan bir tane ele kar topuzuyla koydu benim başımın dalından. Gözlerim geleldi hiç. Ammama düştü yere. İndi ammama ağ kan içinde tapanmıyam. Uşağa terbiye tövcət. Hele bir deyi birin navır. Uşağa terbiye tövcət. İndi bu mənbədə dedim bunu. Uşaqlar ödüneşə meşiz olu əhvə gəlir oldu. Heç ya. Yallah bizi buydan qovzadılar getdiyiz. Hamı gedik iyici. Git yatır. Gəldik. Çıxdıq eşiyə. Məndə ki fərmandəyə quruham da 15-16 dəfə vay. Meğe bir mənim qorxumdan sözümdən çıxar. Bir tane Yaqub vardı. Yaqub hindi deyədilər biləsinə. Hatta Külşəm amanın oğlu. Yaqub kil də. Fəşi Yaqub kil. Yaqub'a deyəm. Yaqub hebano. O da deyir dırgano. Hindi danışar. Yaqub hebano. Deyir dırgano. Dedim ağaç yatığın yandıraq. Ağa bula getdilər xiyavanda. Şəhidanı qurulmuş ağaçla. Sındırdık getdik töktük. Oyda da bir dana kuluğa vardı. Allah rahmet eylesin da söz böyle geldi diyen. O iş attılağın da biri. Osturan kulu diyerdiler filan. Osturan kulunun da boşkası vardı. Ağzını açardık. Nefti yavaşça geldi. Ay indi bir yok. Ay ya fiyye malla da Mehmet'e danışır. Ben uşaklaya dedim ki. Hebanu. Tırranu. Dedim gidin. Tabudun kapağını kovuzuyun. Ne mene aslanada uyda başmak sana başmak ve dolduğun tabudun içine. Bir saniye çehmedi 15 tane uşak. Doldular ağram. Yaş başmağı kışın günü potun çehme. Mallanın çetiğin çeliğin. Dembayalar ne mene var doldurdular tabuda kapağını koydular. Deyim genci de hiç dünya. Biz ötürleyiz ya. Ciddi tezeden gene oynuyoruz. İndi bu ağa düşenden sonra o bir ağa gelecek. İki ağa vardı. O bir ağa da elə səsi naziydi. Bir cüy danışaydı ha. Adam deyirdi be günah imam sindədir. Özümü. Gələr çıxardı mənbələ. Bəli. O cür ki yazırlar. Pərverdigar-ı mütəal. Bəli. Günahları da yazacaq. Savabları da yazacaq. Necə yazacaq? Bu cür danışaydı. O da gəldi. Çıxdı mənbəyə. O bir sağa ki məhəlləliydi getməzdi. Ağa. Bu mənbədən ki qutuldu dedi. Əssəlamu aleyküm. Ya Əba Abdullah qalxdılar ayağa, uşaqların bir dedi ki, məşvaldi dedi, məscid qutuldu, dedim qaçın, biviz qalmayın. İndi görən deyəcək ki, mən öyrən dəmpayacaq, elə əmin mənə deyəcək, qaç öyrən. Aa, mən bir o, duydum qapının o tərəfində, qulağı alsayam. Aa, eşiyə çıxan dedi, olan başmaqla yoxdur. Olan necə yoxdur? İndi bula nəzəriyə verirlər. Elə bir ki, dərbişlə yapa bula. Dərbişləyə az pul verdilər. Dərbişləyə var. Bir deyir baba dərbişə bacımının iki cütün. Üç cütün. Olan 100 cüt başmağı necə dərbişə bayabilər. Taxtı bayisdi. Məhçidin aslana başmağı. Hər yama tabutta gözlərinin qabağında. Bu da taxtanın üstündə. İlə başansına ne için de? Kulasa oyan buyan ağa. Demə bu başmaqların birini tabuta qoyanda birinin bağı sallanıb qalıb eşikdə. Ki onu da uşaqların birini dedim tənbih eləyəcəm biləcək. O bağı niyə salmamısın sən? Olasa həkimin baş bağda. Babəli vardı. Hatta Çoykəboğlu babəli. Gəldi tabudun qapağını qozadı mizəli ilə. Səbzəliyin qardaşı. Dedi ki ya tapmışam. Tabudu götdülə o yan bu yandan. Bilsən nə qədər zatdı? Ağa gətdilər. Xar! Kombinis elədilər. Zada. Məcidin astanasına. Yarım saatıdır başmaq yığıydılar. Bir ay oğuşluq. Başa baş başmaq davası idi. Mənimkin sən gəl. Səhər bir umarla gəldi çıxdı mənbərə. Başladı. O poxlu başmaqları ki doldurursan o tabıda. Özün ölənlə qoyacaqlar o tabıdın içinə. O tabıd elə fişar verəcək biləvə qabırgaların geçəcək biri birinə pıs-pısıya pəlkən bağlı sənə ölməcək qalacaq elə sənin özümə də pəlkən bağlayacaq
Uşakları zaten öncedin. İndi cedirler duvalala. Ha necem Allah'u diyor ahi de duvalala ya. Cedirler bizim resmimizi duvallık. Mesela 5 tümen verirler. Aa serbazlığa duvayla. Ahli kapısına duvayla. Mehmet dede nenem ölü bulaya duvayla. O da ay meşmala nezimen beri gönderipti. Kurbetteki serbazlığa Allah selamet ile. Atasına anası ölüpti. Rahmet ile ahli kapısına. O bizi geldi. Aa mehmet atanama duvayla. Ölen imam sinçilere, şahitlere. Bu da heybi bu ciddi diyor. Demo Yakup hebanı dırganı. Bir tane geçe sancak götürüp gidip duval ağadan. Aa, dedemle kardeşime de öyle. O da dueliye demin Abbas'ın sancaklığı ve mənbənin ruhuşuna. Öyle aa, məscid kutuldu ağa ki qaxtayağa. Esselamun aleyküm ya Abba Abdullah. Selam gel yapma. Onu da gördüm. Ağa geldi. Mənbənin de ruhuşun özgünden geldi. Hey çeki kopa beye diye. Gördü. Onda başım bağlanmışdılar o mənbənin kollarına. Da o gelmez de ki düşmesin. Öyle geldi geldi. Bir yaz gelende Abba çiğninden çıktı. Abba da kaldı mənbənin yanında. Gönlü gördü sancaklayıblar. Uşaqları ve de bölgen. Bu da biri. Hala bir neme sancaklayıblar sabahlamada zancırıyacaklar. Allah sizin emmizin divanımız eləsin. Sabahdan bunları koymayın mescide. Da sabahdan tatil. Evano, dırganı, ot yandırın. Sağ ol azı. Böyük işemeyi adamı yakalıya. Kulak aslan. Kıyavanın adam kaçıyor tüyap biter ve bir tane haraba duvar olur. Düşersen onun dalına. Düşersen o duvarın dalına oturuyorsan yere. Da ondan bir tane lezzetli bir şey yoktu. Deye çapı çalın. Mene de bir nefer onu zatta demişti. Yadımda zatlıydı. Oğlan. Çekçinen bir tane mesela bir yiğide ferz edersinin ha. Bir tane mesela şehrin virudisinde elesen özünden bir tane servisi behtaşlık ucuna. Mescitten sababı çoğuldu. Bir tane misafir geldi şehre mesela kişi açabilir, ne yiyebilir? Ondan da sababı hiç yoktu. İndi kulağı az. Serbazam Tehran'da Tecvan'ı merkezde. Geçmişi meydanı tire. Gitmişi gelmişi padıkana. Ele ben geçişim bir tane üstüvarımız vardı. Adı üstüvar müsibet diyediler. Daha hemen ile sızıldaydı. Betçe merice, zanem merice. Diyerdim baba bir de bulağa kuyla kutaydı. Bulağın övü haydadı. Tehran'da Nizamabad'da bizde Emirabad'da. Mene dedi Heyderi. Beşin boyu ver bir kuda zaneme. Dedim beze birim ders suyu bir yap. Bir ya beşin vermeyecekti. Dedim baba vezem nazırı. Ne mitunem. Bere birim ders suyu bir yap. Çakıp ben dedi bir ya. Bir ya ahirde gitti özü. Maşını işletti gördüm suyu. Kaçtım da gitmedim ders suyu. Ottum. İndi kulağı al. Başımda demi büyük. Üstünde turisti der. Buyda bir tane büyük kolt. Çağırda o Amerika aleden. Potunla serbat var da meydanı tiden gelmişti de. Aa ottumu bir damiye böyle koyduk yere. İndi sürüyorum. Geldi ya suyu hazır suyu. Nizamabad'da çırak kırmızın dalında tirap işte bu öğü yıkılmamış düştü gitti. Öyle öyle yakınıdı. Ben edeceğim yine bile. İndi ben kaldım fermandan. Özünde öldü gel. Allah neyinim. Dedim koyduğum yedim otuyum dalı sendelde. Deyim indi dalı sendele rahnımağa gele diye ağa hareket kon göğe oturmuşum burada ders suyu sergiye düzeltmişim. Deyim cehennem cederim özüm yuvaram özüm aşınımdı da oğlum adı düştüm yere Allah əsləhəni qoyabilməyən maşına. Maşının da qapılığı açıq, o cibiliz Amerika ailədən də. Dəstisini çəkdim, sivici çıxartdım, böyükü qoyaldım məlimə. Aldım, dəmi böyük əlimdə. Yaxşı, koltu belimle xiyavanla necə qaçıyam, cəmaat da bağı necə görəsən, indi bu kimi təqib eləyim. İndi oyanmayana baxıyam, birdən belə baxdım, gördüm yazdı, Dəbiristanı Şəbana, dedim də mədiyəsədə, zad olaydı ha, müstərə olaydı ha, çıxdım üstə bəqiyə. İndi elə qapına gördüm, eyvah ağa dəstliyi, qapını etdim, böyük əlimdə, koltu belimle nizami baldaydı. Bir salfi çivə döyədim, nə diyorlar, belə baxıdım, gördüm üstdən oyda çarşıvay, o qapıda da yazmamışlar, məsələn, Dəbiristanı. Müstərah, maval. Elə bir dənə uşaq məndən qabaq geçdi. Yapışdım bezədən ara. Kəhdim deyim, sən qaybəm o da mən qarinə gəldim. Giydim müstəraha. İndi la məhzəbı fanıs qaçırmıyım. Cudu açırdı. Giyirim. Eyvah. Açdım. Eyvah. Ottum.
Vah vah vah. Menden bir tercedi. Menden bir tercedi. Müstereha bir hola koştum. Ah. Bir tane nefes amik çektim. Döv daftafa su döktüm. Eslen hareket yoktu. Cadde ne cüreliyim? Müstereha kıfırladı. Eyvay. Elzümü yudum, duydum ayağa. Pis şöyde müsteradem, özüm özümden zehlem geliydi. Elə çıxdım eşe, kombiletim iyi veydi bak. El eşeğe çanına gördüm, aha, müdür Nazimli, zaykar. Döyde başımda koldu ben, dedim bəli. Çirə bəçirə tersin deyil. Məyinci çıxar şerdi təqibim günü. Dedim baba, bəçirə nə mi tersin? Mən xodam tersdarı. Dedim, azınca nikah kon, bebin, o maşın malı mene baba satkı yapın. Az meydanı tiri olmadım, yiyece yapın, istuvar, sağ gruptan olmadı nezar. Ece in betçe miref tersiyo ha, mendeki karem tamam mıdır? Geldi, ece in miref tabiye bilim, ben raşeten nakta buldum. Elan dici, kuna, ben fişi maşından, bir hatırın kastan çoğun nedir, ben evvel bilem. O maşın var, dibim üzümü yukam, kurban et bilem, betçeceğim, nöker etem. Tersiydi, inşallah sen karemi bakışı düştüm bir de daha karşı kazılar. Sana üç dua geldi. Dedim mi sen öyleysen başıma bir oyuncu atacağım oyuncuya kalın mertel. Dünen benim başıma. Bir yine de yoldaşımızla idari rahatı gelmişi Tehran'dan xerid edilir. Seri Azer'de maili kompresini oturmuşam dalında. Ne maşını ötüyebilirim kokumdan. Maşının da bir kapısı bağlanmıydı. Özünde bu yanına cereyan başlayıp. Gede öldüm ah ne diyeyim baba Hasan yarı çıkmadı Allah ne diyeyim. Biraz bir şeyler şimdi gede. Bu geçerde kompresi hayat kimi çık otoyda da kim görecek seni. Sen aklın işlemiyor. Bir tane de üstte kaydım vardı. Çıktım kombinezinin damına. Geçek kaydını koydum. Uca maileye. Ayağısına duyanda göçenmez adam. Benzin maileye. Geçek kombinez. Geçek. Kemal dedi açtık. Rahat ottum. Eleşiğin oturmuştum. Ruhberde gördüm bir tane dört tabakadan bir nefer baktı bana gördüm. Vay köpeği oğlu haydan geldi. Dört tabakadan bakıyım ben de kompresini oturmuşam içinde. Oya da toğuluydu ne baş başmak dişidiler. Puş açtı. Aa bu ciddi ne mene var bu cemaat yığdı pencerenin dalına. İndi bu layoydan hoy bası. Ben de şuraya saymıyorum. Öyle böyle rahat oturmuşam. Bu aşağıda adamlar da bakırlar. Neye hoy basırlar bunlar. Bildin lan. Duydum ayağa dine. Defrimi çövüydüm onlara taraf. Defransiyalı çövüydüm onlara taraf. Dedim ne kadar çığırızı çığır. Gece köyüne zat tapaymışım. Maşının bu tarafından nendim. Yavaş yanın kalka. Gördüm ya da piyeder o da hamı var. Olayda. Ben de döndüm. Ha! Ben de koşuldum. Değil de koyduğun şey dedim. Çok çatindi. Çok çatindi. Ondan lezzetli bir şey yoktu. شرکت سردخانه مهران سرد جهت نگهداری پنیر لیقوان. این شرکت افتخار دارد برای اولین بار در ایران سیستم کامپیوتری تلفن گویا را اندازی نموده و شما مشتریان محترم می توانید در هر زمان اطلاعات مورد نیاز خود را با تلفن دریافت و یا از طریق فکس و پیامک تلفن همراه حواله های خروج خود را به این شرکت اطلاع دهید. مدیر عامل شرکت سردخانه مهران سرد خلیل شفایی، تبریز، باسمنج، اول جاده لیقوان. دنی آدمه یاخچلیق Bəni adama yaxşılıq yoxdur. Yoxdur da. Bu işin yoxdur. İndi de yoxdur ya yox. Sen 100 min dümən mənə boş ver.
çaydan sonra dedi Mahmut Memo pulumu verdi Yusuf Memo yumurtlama göre. Gel ben sana pul verene yumurtladım. Sen dedin bana yük yedi. Köydün. İndice pulunu yedi yumurtlama göre. O da diyecek ağzınla danış. Vahamını vermeyem. Gel de bu senin pul verip de bile ver. Onu da göreceğim bu da bu yana hiç yana. Sağa çatı zart. Soktu çüyeğine. Günah ölen dolayı. Köydün. Yoksa ferhenc olsa adam düz debeşse düz yese düz ferhenc olsa kelende ha ne yiyem dağıtık sen ne yiyem. Bir nefer atınan geçidi bir çatten gördü cemaat yığışıp. Ceden ne var buydu köydü baba bir tane tayak alıyıplar bir tane de terlisin ağzını bağlıpla atıplar tayağım sisili oturalı. Geçidi kardeş ne var filan dedi işte o terlisin içine bir tane ilan var bir tane ineh çalıp. Günde iki putluk ineh süt verdi. Yaxşı, biz de istiyindik ki ses eliye biləsinə yanı. Bu attı düştü dedi oğlan səviyyələmə. İlanın xasiyyətini çalmaqdır da. Allah onu qoyub çalmağa da. İnəyə də süt verməyə. Əqərəb də çalay. O nə söz oğlan? Şeyd adamı budar, qutd adamı davayı yer. Həyədə bir oğlan ötü, Allah'a xoş etməz, necə, yandırın, dedi, yiyecek ölüm olar. Bir dənə deydi, oğlan günahdır, sən özü salala təhlisə ödə yandırın, Allah'ın xoş ödə. Deydi, qədər sıx şeyddə, nə deyirsən sən axı? İnəyəmi çalıb yandıracağım, deyə mən nə qoymaram, deydi, necə və? Doğudan nə da? İnə, süt vey, davay süt vey, eşşəy angırıq. Mığmığa, o çoy mığmığa, köpeği olun gözü yok dene. Gece geli gözen adama 30 tane silah buyduruyor. Izdak! Basıyor adam kulağının dibinden. İyi böyle de hala köyün göz olsa neyine? Göz olsa hayyana gireyor köpeği olun. Bu kişi mindi ata, bir dolandı. Geldi tayağın dibine, elinde bir ağaç vardı, iliştiydi telize, bayağı suydu. Köpü niye? Cada koyma ilana fadıl, ha! Sıydı. İlanı sıydı getti. 30 kilometreden ayrıldı. Getti bir tane düştü böyle de, telisin ağzını açtı silçele diye. Dedi cada adamından bana yine hesap çalma, ha yeğe koç, cada Allah yolunu azal ilanı böyle. İlan ile telis stansı da bile buruldu kalktı duyumunun kabağında. Halini bir hikayetti deyipler yiyor. Dediğinde özümü çalım ya atoğu. Dedi cede ben seni ottan kurtarmışam. İnliyor da dövme kebabı iyi verdin. Yandırıydılar bile. Dedi koyuydun yandırıydılar sana ne? Özümü çalım atoğu. Dedi cede niye? Dedi ben yadıma yaxşılık yoktu. Dedim cirem yoktu. Ben ki sana yaxşılık eləmişəm. Dedi olay eti. Özümü çalım atoğu. Dedi cede ben sen ottan kurtarmışam. Göymedin tayağın üstüne. Dedi alma selası yolladın. Dedim gel ben tayağın üstüne. Koyuydun yandırıydılar. Sana ne beni yandırıydılar. Çiçi gördü düzdüydü de. Dedi yaxşı ben yadıma yaxşılık yoktu. Ben diyem yoktu. Sen ne diysen yok. Gece de bir nevede haber alalım. Dedi ki de. Geldiler bir tane ağacıdı. Armut ağacı. Dediler ağaç Allah'tan sana dil gelsin. Bizim bu işimize gızap edeler. Bu cedeni filan yedi yandırıydılar. Koymamışam bu telisler filan. İndi değil ben yadıma yaxşılık yoktu. Ağaç Kaç dedi beni görsen, ben bir tane meyve ağacıyam. Geçen yazda gül açarım, gelirler gülümü ilerler. Ondan sonra meyve getiriyorum, geçen amrıt meyvelerimi deyirler. Ondan sonra kölgemde duyuyorlar. Duyup gedir ne diyeceğine atıla yapışa çarar. Kolumu sındıra çıkacak der. Da ben bilmiyorum da şimdi, ben yardıma yaptım. İlan dedi seni değil, ha, sizi değil. Dedi bu ağaç sefeyleyipti. İlana dedi bu ağaç sefeyleyip, gece de ayısına düdü geçirdi. Gettiler gördüler birine çeşme çıkıyor taşın altından. Göz yaşı kimi nemen eserin. Dedi ey su, sen bizim bu işimize gezavet ile. Ben bu cedeni filan yedi yandırırlar. Böyle olur. Beni değil ben yardıma yandırırlar. Su dedi bak bir görsen beni. Tamam kainat mendendi. Çemen, yonca, buğda, arpa. Ondan sonra meyve ağacı. Dəstəmaz alarlar, hamam elərlər, bağlanan suvarlar. Ondan sonra məni doluyorlar küzüyə, səhən edərlər, içərlər. Hay, izzət məndəndir də. Səhər gəli, gəli, zünyi, onunla görsən, aldı əlinə, yalla, sampaşlıq elədi mənim üzümə. Ya da görsən, bırnını sildi, mənim üzümə çıxıcı etdi.
İlan dedi kutuldu. Sizi de ya. Doğuydu da. Hadi hele su azadacı etmecine. Hele çok adam otuya çarşak tasalay. Ha demişem ne bir tane su azsan meşterli. O içi attılaydan vay ha. Su azsan meşterli. Aa. Ele bu ilan engelledi bunu sala bir tane tülcü geldi. Tülcü. Aa selam çevval neyinizsiz neyinemsiz tülcü dedi. Bir çişi dedi tülcü bu aşıva dolanın bu cedeni bu ilanı bu telisle yandırıydılar filan cette. Koymamışam yandıralı oydan götürüp getirmişam buya. İndi bir o telisini ağzına filan dişeni salacağım ben yarıma yakçılık yoktu. Ben bunu ottan koymamışam yandıralı. Menin dedi. Dedi valla ben yardıma tülkü dedi yaxçılık var ya yoktu o mene mevut olan da. Veli bu ciddi Emile ve bu cede yalan danışı. İlan. Dedi niye? Dedi cede sen 4 metre uzunluğun nece cidin bu telize? Dedi yok ben öyle telisteydim. Dedi benim yanımda cici. Dedi telisin ağzını açtı bu ilan cidi buruldu. Buruldu buruldu buruldu. Kuyruğu telisten kutulanına dedi cede bağla. Dedi bağla. Bağladı. Dedi ağzını bağla. Bağladı. Dedi o taşı geldi. Bir kucak dolduran taşı gitti aldı. Dedi sal üstüne. Şakkıldığına saldın da bir ilan katıkçı mı yağdı. Dedi cede sefih sen. Gözen bir yandırla koy yandısına da. Dedi tülkü betel çişi sen. Ne ne bir maçı. Maçılaştılar tülkülüyen hudafiz. Tülkü 10 gedemci etmişti. Bir tane şikayetçi geldi dolu tüfenciyle. Kıçıya dedi bir tane tülkünü görmedin. Dedi o duvacı ediyor. Necadi? He? Tülkü kalktı duvağın üstüne dedi çöpü koyacaktım seni. Geçer çala indi bana adresin sen benim gezen. Tülkü açtı duvağın üstüne bayak gitti. O da tüfenciyle tak attı değmedi. Sonundan bu kişi dedi cede gabi işeyim ben. El o düz değilmiş. İlan düz değilmiş. Cede sen ölümden kudabı da diyordu o çocuğu. Bu indi bizim. İndi bu yaşamamız olsun. Bu yaşamamız olsun.